Bakı Kitab Mərkəzində Xocalı Ədalət Beynəlxalq Maarifləndirmə Kampaniyası çərçivəsində Heydər Əliyev Fonunun dəstəyi ilə hazırlanan xocalıtoday.com akademik resurs bazası təqdim edildi. Qeyd edək ki, Xocalı soyqırımı barədə həqiqətlərin dünyaya çatdırılması məqsədi ilə yaradılan resurs bazasında Xocalı faciəsinə aid rəsmi sənədlər, beynəlxalq və yerli müəlliflərin akademik yazıları, Xocalı soyqırımı barədə beynəlxalq mediada yayımlanan materiallar, soyqırım şahidlərinin ifadələri toplanıb. Elektron baza tədqiqatçılar, tələbələr və Xocalı haqqında məlumat əldə etmək istəyən müxtəlif şəxslər üçün ümumiləşdirilmiş mənbə rolunu oynayır. Saytın yaradılmasının əsas səbəblərindən biri bu istiqamətdə ensiklopedik biliklərin bir arada toplanması istəyi olub. Yəni sayta əgər təqdimatda da gördüyünüz kimi, sayt bu günə qədər Xocalı ilə bağlı yazılmış bütün kitabların, bütün məqalələrin, Xocalı ilə bağlı beynəlxalq mediada öz əksini tapmış xəbərlərin hamısının bir arada cəmləşməsidir. Yəni istənilən xarici və yerli oxucu Xocalı.tv səhifəsinə daxil olduğu zaman, yəni Xocalı ilə bağlı hər şeyi orada tapa bilər. Yəni istənilən elmi işçi, tədqiqatçı bu mövzuda bizim səhifəmizə müraciət etdiyi zaman Xocalı ilə bağlı istənilən mənbəni oradan əldə edə bilər. Onu da bildirək ki, resurs bazası həmçinin Dağlıq Qarabağ münaqişəsinin tarixi, hüquqi və siyasi tərəfləri ilə ermənilərin 30 ilə yaxın müddətdə işğal dövründə həmin ərazilərdə mədəni irsimizə və təbii sərvətlərimizə qarşı apardıqları vandalizm siyasətinə dair materiallarla tanış olmağa imkan yaradır.